11 noyabr tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi Bakı şəhərinin Xətay, Nərmanov, Səbail rayonları, Şımqayıt və Gəncə şəhərləri arasında fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. 11 noyabr tarixində Bakı şəhərində dispersiya çəkiklərinin orta stuka qatlanma normada daxilində olmuşdur. Qaz qarışıqlarına hidrogen sulfid 1.1 dəfə sanitariya normada üstək qeydə alınmışdır. Gəncə şəhərində qaz qarışıqlarına azot 4 oksid 1.7 dəfə normadan çox olmuşdur. 12 noyabr sayəsində lar üçün avtomatik stansiyalardan əldə olunmuş məlumatlara əsasən Bakı şəhərində dispestoz səciklərinin orta sutka qatlı norma daxilində olmuşdur. Qaz qarışıqlarında azot dörd oksid Bakı şəhərində 1.3 dəfə, Sumqayıt şəhərində 1.8, Gəncə şəhərində isə 1.2 dəfə normadan çox olmuşdur. Həmin ondan digər hava keyfəti göstəriciləri norma daxilindədir. Meteoroloji şəraitə görə gün ərzində havada zəif çikləmə müşahidə olunacağı ehtimal olunur.